onda. Aha. Abi. Bəli. Bakıma aydın deyil. O dinləyici kimi qoşulan müəllimlər. Aydın olmayanda burada zəhmət olmasa deyin ha. Yəni saxlamayın, çəkinməyin. İndi mən dinləyici kimi qoşmuşam ki, nə qədər çox işləsək, o qədər yaxşıdır. Gəlirik Zöhrə müəllimə, ikinci testimizə baxaq görək nədir? İkinci testdə deyir ki, zolaqlı kərtənkələnin cinsiyyət xromosomlarının hansı genlərində baş verən mutasiyalar erkək fərdlərdə üzə çıxa bilər? Erkək fərdlərdə XX-dir. Hansı genlərdə baş verən mutasiyalar? Elə deməli olar bilər onda elə A, B eyni olanları götürək. XX-dir də. Baxın deyin mənə. Ola bilər. Bəli, AB olacaq müəllimə. Cavab da AB-dir. Amma indi bunu bir də qəşəng əsaslandırıb müəllimlərimiz bilsin niyə elə dediniz. Erkəklərdə çünki XX cinsiyyət xromosomudur. A ilə B burada olan deməli xromosomlardan hər ikisində var. Başqa nəyə əsasən onu C-də var müəllimə orada. C-bə nə olmuş? A-da, B-də, C-də ikisində də var. Qoy baxaq ona. Sadəcə o variant daha uyğundur bəlkə ona görə. Erkək fərdlərdə üzə çıxa bilər deyirsə, qəşəng sual verdi. Amma müəllimə bizə ikili verir baxı, məsələn müəllimə. ABC variantı yoxdur axı. Olsaydı götürərdik, onu da götürərdik. A-B götürüb C-ni götürəcəydik müəllimə onda belə. Bəli, yoxdur müəllimə, cavablarda yoxdur. Sonra kim baxsın? Mirvari müəllimə, üçüncüyə baxaq, görək bu üçüncü nədir? Mən bunu belə birinci diqqətimi bu çəkdim. Onda siz baxmayın, qoyaq üçüncünü səyyarə müəllim oxuyun. Yoxsa başqasına. Bu qızlar ifrazat sistemidir, amma görək hansı ifrazat sistemi ola bilər. 10-cu sinif məktəbində verilib, Aycan, deyin müəllimə. Elmdən diaqramına uyğun bəndləri müəyyən edin. Deməli, ifrazat sistemləri, baxaq, mezoderma mənşəlidir. Hər üçü də mezoderma mənşəli olar. Sonra sidik hissəsi olmayan heyvanlarda olur. Sidik hissəsi olmayan heyvanlarda olur. O olacaq. Quşların sidik hissəsi yoxdur. Sonra lələk örtüyünə malik heyvanlarda olur. O da olacaq 1. Deməli, 1-də olacaq 2. Qoy müəllimlərimiz bilsin. Bu birinci hansı canlı ifrazatıdır? İkinci hansı? Deməli, birinci quşlarındır. Çünki orada görürsünüz bir dənə yumurtalığı da yoxdur. Yəni quşlarda yumurtalıq yoxdur, sidik hissəsi yoxdur. Amma o birisi deməli məməlilərə aiddir. İkincidə olan. Mezoderma mənşəli biri çünki hər ikisinə aiddir. Sidik hissəsi olmayan heyvanlarda olur. Bu olacaq birinci. Çünki quşlarda sidik hissəsi yoxdur. Lələk örtüyünə malik heyvanlarda olur. Bu da olacaq birinciyə aid. Çünki lələk quşlardadır. Körpücük sümükləri olmayan məməli heyvanlarda ola bilər. Bu olacaq 2. Bəli. Deməli, 4 ikinci orqanizmə aiddir. Məsəl üçün qızlar hansıdır? İt, at, gəzənlər. Bəli. İstiqanlı heyvanlar üçün seçiyəvidir. Hər ikisi üçüncüyə aiddir və qulaq heyvanı olan heyvanlar üçün seçiyəvidir. Bu olacaq 2. Deməli, bir üçün götürürük. Burada variantlar da var. O birisi səhifədə də variant. A variantı olacaq. Bəli, A variantı olacaq. 2, 3, 4, 6, 1, 5. Çox qəşəng. Aynur müəllimə, baxa bilərsinizsə, yorğun deyilsinizsə, dördüncüyə də baxaq. Aynur müəllimə. Şəkildə göstərilən, müəllimə baxalım. Şəkildə göstərilən proses necə adlanır və bu prosesdə iştirak edən orqanizmlərin yalnız biri üçün səciyyəvi olan xüsusiyyət hansıdır? Deməli, şəkildə göstərilən mikorizadır. Biri üçün səciyyəvidir.